çıxış eləməyəcəm. Bu nədir, prodüserimə demirsən ki, mən bir də müğənni deyilən adamlar çıxış eləməyəcəm? Çıxış eləməyəcəm. Olmayacam qonaq? Bəli. Niyə başa düşürsən, nə inib o müğənnilər sənə? Müğənnilər nə inib deyəndə istəmirəm. Artıq belə bezmisən? Sən özün yaxşı bilirsən. Özün yaxşı bilirsən. Bir nəfərə görə hamını şey eləmək olmaz ki? Mən elə bir nəfər deyildi də, yəni çox... Çox mənə müəyyən sözlər gəlirdi, müəyyən. Bilirsiniz, bir insana hörmət eləyəndə, məhəbbətlə, yəni ki, eybi yoxdur, filan kəs olsun, filan kəs. Yəni, adətən insanlar çox vaxt elə bilirlər ki, bunlar çox böyük adamdılar da. İnsan özün bir az sakit aparanda əksəriyyət insanlar elə bilir ki, yox, elə yaxın, mən daha, yəni... Ondan bir az sambalıyam, ağıram. Amma xeyir, elə deyil. Mən nə heç nə istəmirəm, heç kim istəmirəm. Qardaş, lazımdır, mən oxumağım lazımdır. Mən gəlim. Musiqçilər, mən gəlləm, canım çıxacaq, oturacaq. Sən mən dəvət eləyəndə, qardaş, biri var 5 gün məşq eləyəm, biri var 10 gün məşq eləyəcəm, 20 gün məşq eləyəcəm. Sizin dediyiniz ümumiyyətlə sözlər niyə cəmaata belə bir təhər gəlir? Siz düzgünlüyü söylürsünüz, sakit olun. Valla, düzgünlüyü deyəndə əslində zavur. Mənim hamı da bilir ki, mənim heç kimdən işim yoxdur. Yəni, mən ortaq məxrəcə gələndə adama deyərlər, uşağın uşağım deyil, nə bilim, yoldaşın yoldaşım deyil, anın anam deyil, yəni səsin səsim deyil, mənim ümumiyyətlə heç kimdən işim yoxdur. Başqa müəyyən yerlərdə də müəyyən şeylər eşdirəm və eşdirmişəm, eşdirəm, eşdirməkdə də davam edirəm və müəyyən bir hal var idi, sən özün də onun şahidi oldun. Ona görə ümumiyyətlə mənim qəlbim qırıldı hamıdan. Müğənnilərdən? Hamıdan. Bir də bir şey demişsiniz, söyləmişsiniz ki, təkcə mənə deyərlər, hansısa bir oğul mənə deyirlərsə, bacı, bir dənə müğənni çıxart, qoyma o müğənniyə desin bacı. Bir dənə müğənni çıxart deyəndə mən onu deyə bilmərəm, hər ən özü bilər, öz işidir, hər ən öz ayağından asacaqlar, şükür Allaha. Mənə bacı deyən oğlanlarım və qardaşlarımın, yəni mənə ki, bacı deyirlər, onların həmişə başı uca olub, başı uca da eləyəcək, mənim borcumdur. Bütün Azərbaycan